Hər vaxtınız xeyir ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Mişetevinin studiyasında Leyla Səmənlərdir. Avqustun 23-ü saat 02:10 iradələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətlərdə cavab tədbirləri görülüb. Avqustun 23-ündə Masallı Cəlilabad rayonlarının inzibati sərhəddində zəlzələ baş verib. Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən bildirilib ki, yerli vaxtla saat 01:23-də qeydə alınan zəlzələnin maqnitudası 5-ə bərabər olub. Ocağı 13 kilometr dərinlikdə yerləşən yeraltı təkanlar episentrdə 4 baldan çox, ətraf rayonlarda 3-4 bala qədər hiss olunub. Bakıda evdə partlayış olub, xəsarət alanlar var. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Bildirilib ki, Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə paytaxtın Xəzər rayonu Buzovna qəsəbəsi ərazisində yerləşən fərdi yaşayış evində partlayış baş verməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli Xilasetmə Xidmətlərinin qüvvələri cəlb olunub. Hadisə yerində əməliyyat şəraitinin qiymətləndirilməsi zamanı 1942-ci il təvəllüdlü Quliyev İmanqulu Əbdüloğluna məxsus ümumi sahəsi 250 kvadrat metr olan 2 mərtəbəli fərdi yaşayış evinin birinci mərtəbəsində ilkin ehtimala görə məişət qazının sızması nəticəsində yanğınla müşahidə olunan partlayışın baş verdiyi müəyyən olunub. Ukrayna 3 pilotsuz uçuş aparatı ilə Moskvadakı obyektlərə hücum etməyə cəhd göstərib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, hücum edən bütün PUA-lar məhv edilib. Onlardan biri Moskva şəhərində tikilməkdə olan bina ilə toquşub. Heç kim xəsarət almayıb. Yaponiya, Amerika Birləşmiş Ştatları və Kanada Sakit Okeanda Kuril adalarının şərqindəki sulardan Honsyu adasının cənubundakı ərazilərə qədər uzanan zonada birgə hərbi dəniz təlimi başlayıblar. Bu barədə Kanadanın özünün müdafiə dəniz qüvvələri məlumat yayıb. Açıqlamaya görə təlimlərin məqsədi 3 ölkənin hərbi dəniz qüvvələri arasında əməkdaşlığı gücləndirməkdir. Xüsusilə dənizçilər gerüstü hədəfləri məhv etmək üçün bacarıqlarına tətbiq edirlər. Türkiyənin Çanaqqala bölgəsində meşə yanğınına qarşı mübarizə tədbirləri aramsız olaraq davam etdirilir. Bunu Türkiyənin Daxili İşlər Naziri Ali Yerlikaya özünün X hesabında yazıb. Onun sözlərini görə bölgəyə AFAD, Meşə İdarəsi, Türk Polis Təşkilatı, Jandarma, Milli Müdafiə Nazirliyi, bələdiyyələr və özəl idarələrdən ibarət 2659 işçi cəlb olunub. Həmçinin yanğının söndürülməsinə 8 təyyarə, 26 helikopter, 240 ədəd su çiləyici, 71 su tankeri və 328 ədəd digər vasitələr cəlb edilib. Rayonun 9 kəndində ümumilikdə 337 təsərrüfat və 1251 nəfər ehtiyat tədbiri olaraq təxliyə edilib. O cümlədən Sarıcaeli kəndinin qocalar evindən 72 vətəndaş təxliyə olunub. Onlar yataqxanaya yerləşdirilib. Nazir vurğulayıb ki, Çanaqqala Çan şosesi mülki nəqliyyat vasitələrinin hərəkəti üçün bağlıdır. Həmçinin Çanaqqala boğazı iki tərəfli dəniz nəqliyyatı üçün bağlıdır. İrandan qaçaqmalçılıq yolu ilə göndərilən 19 kiloqram narkotik vasitənin qanunsuz dövriyyəyə buraxılmasının qarşısı polis əməkdaşları tərəfindən alınıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə polis əməkdaşlarının Ələt-Astara magistral yolunun rayon ərazisindən keçən hissəsində həyata keçirdikləri əməliyyat tədbiri zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsini təşkil edən Astara rayon sakinləri Elçin Əbilov, Orxan Qəmbərov və Elşən Babayev saxlanılıblar. Onlardan 4 kiloqram heroin, 3 kiloqram metafetamin, 10 kiloqram tirək olmaqla ümumilikdə 17 kiloqram narkotik vasitə və psixotrop maddə aşkar olunaraq götürülüb. Şöbə əməkdaşlarının keçirdikləri digər əməliyyat tədbiri nəticəsində isə Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Kənan Əlizadə saxlanılıb. Bu şəxsdən isə 2 kilograma yaxın psixotrop maddə olan metafetamin aşkarlanaraq götürülüb. Araşdırma zamanı saxlanılan şəxslərin İranda yaşayan narkotacirlər vasitəsilə narkokuryerliyə cəlb edildikləri müəyyən edilib. Bundan əlavə Biləsuvar rayon polis şöbəsinin əməkdaşlarının son bir ay ərzində keçirdikləri profilaktik tədbirlər nəticəsində rayon sakinlərindən müvafiq sənədləri olmayan 41 ədəd tüfəng aşkar olunaraq götürülüb. Faktla bağlı araşdırmalar davam etdirilir.
Bu saat olan xəbərləri təqdim etdik. Növbəti buraxılışımızda görüşərik. Sağ olun.